Hamınıza salam dostlar. Bugün Brawl Stars'ın heç biliyorsunuz kanalındayım. Biz ilk olarak bir kulüp kurduk. Bu kulübe gəlmənizi istəyirik. Çünki bu kulübə gəlsəniz başlanğıc klub olaraq sizə kömək eləyə bilərik. Kulübə gələndə kanala abunə olun və buradakı açıqlamaya da baxa bilərsiniz. Hətta dostlarınızı davet atıb bizlər də oynaya bilərsiniz. İşte əgər bu klubə gəlsəniz mən çox istəyirəm, çünki əgər biz də Azərbaycanın böyük klublarından birisi ola bilərik. Çünki mən bu videoya ata bildiyim qədər like atın və göstərək və baxın, burada nə qədər klub var. Biz bu klublardan en sonlarda falan ola bilərik ya da birincisi bile ola bilərik, onu belə düşünəmirəm. Ondan sonra dostlar, əgər aranızdan birisi çox yaxşı oynasa bizim klubə gələ bilər. Hətta əgər bəzi insanlar istəyirsə, mən hesabımı göstərib ona da gələ bilərsiniz. Baxın, mən gizemli 2 dəfə olmuşam. 51.000 kupa, 28 prestij, 21 dənə pul qazandım. Ondan sonra 103 karakter, 11 hiper parçalıdır. Gizemli də bura qədər gəlmişəm. 91-ci yerdəyəm Propes'də. Star yolunda da mən Star Nova'yı açıram. Geriyə qalıb 2 karakter şöhrət üçün, amma əslində 3 karakter var. Çünki mən də hələ oyuna gəlmədiyi üçün onu gözləyirəm onu açmaq üçün. Həm də burada 81 gündür oyundayam. Həm də sizə bir şey göstərmək istəyirəm. Bəlkə buna da baxmaq istəyirsiniz. Mən Azərbaycanda Sirius'dan hələ sıralarına girə bilməmişəm, amma 855-ci yerdəyəm və bunu prestijə kasmaq istəyirəm. Həm də dostlar, mən hələ bilmirəm ki, bu ilk video üçün nə alacağımı bilmədim. Digər videolarda daha farklı fikirlər ala bilərək. Məsələn, digər video görevlərinizi eləyirəm ola bilər. Siz bu videoya yorumlarınızda görevlərini yazın. Çətin də olsun, asan da olsun. Mən bu oyun içində hər şey eləyəcəm. Sağ olun, görüşərik.